Salam Vasif Bey. Salam, salam, sağ olun, xoş gəlmisiniz. Sizi çağırmamızda məqsədimiz oydu ki, bu gözəl evimizi bizim üçün satışa çıxardasınız. Ev bak gördüyünüz kimi, həyəti bak göz qabağındadır. Təmiz beton. Bu bir illik ağaclar hamısı bu il bar vermişdi. Kanalizasiya sistemini hamısını çəkmişik. İşığıdır, qazıdır, suyudur. Hamısı çəkilib, sayğaclar qoyulub. Bu da bizim sanitar qovşanlığımızdır. Ev tamamilə hasardan aralı tikilib. Evin içində bu fikir verəndə də bu bütün evin hər bir yeri isti polla təmin olunub. Bu gördüyümüz kimi bu otaq, böyük otağımız bizim studiya kimi etmişik. Həm koridordur, həm böyük otaq mətbəxi ilə. Bu bizim yataq otağıdır. Bu bizim ikinci yataq otağımızdır. Bu da üçüncü yataq otağımızdır. Bu da bizim sanitar qovşanlığımızdır. Qiymət. Son qiymət deyirəm, yəni ki bu alver eləmədən son qiymət 150 min manat. Oldu, təşəkkür edirəm. Oldu, siz də sağ olun, sağ Sağ olun. olun.